Cevap ve efirimiz vasitəsilə Naxçıvan nümayəndəsi Şükür Hüseynov daxil olacaq. Üçüncüdən isə Gilan klubunun nümayəndəsi Elvin Məmmədov ringə daxil olur. Hakim idmançıların hazırlıq, son hazırlıq belə çək durumunu da yoxlayır. Kür komandasının nümayəndəsi Yunis, daha doğrusu Hidayət Musayevin çıxışı, hətta milli komandamızın baş məşqçisi Leonid Laevskinin də diqqətini cəlb etdi və onunla qısa dialoqdan sonra Hidayət Musayev artıq meydanı tərk edir. Təbii ki, belə potensial gücü çox olan boksçularımızı məhz Azərbaycan çempionatında seçib üzə çıxarmaq onların texniki və taktiki bacarıqlarını milli komandanın təlim məşq toplanışlarında artırmaqla, təbii ki, gələcək böyük miqyaslı yarışlarda, dünya və Avropa çempionatlarında, olimpiya oyunlarında onların bu gücündən yararlanmaq mümkündür ki, artıq yeni baş məşqçi ilə Azərbaycan Boks Federasiyasında yeni baş məşqçi Leonid Laevskinin təyinatından sonra artıq demək olar ki, ən güclü regionlardan və boks klublarından ən güclü idmançılar artıq milli komandanın düşərgəsində dəvət olunacaqlar, onların belə desək, yaxşı perspektivli boksçular artıq milli komandanın düşərgəsində olacaqlar və buna görə də hər bir idmançı həvəslə Azərbaycan çempionatına qatılıb, hər bir idmançı yaxşı başa düşür ki, yeni baş məşqçi bu qarşılaşmaları izləyir, bütün görüşləri izləyir. Leonid Laevski yanında köməkçisi, milli komandamızın böyük məşqçisi Nərman Abdullayev ilə birlikdə bütün qarşılaşmaları bugün mən şəxsən, həm də dünən keçirilən döyüşlərini demək olar ki, hər birini izləyib və bu o deməkdir ki, Azərbaycan çempionatından sonra həm qarşıdan gələn İslam oyunları, həm də digər turnirlər üçün milli komandanın düşərgəsində dəvət olunacaq yeni simalar da ola bilər. Bu arada artıq hər şey məlumdur qarşılaşmada. Yekunlaşdırmaq lazımdır fikrimcə. Açıq-aşkar Gilan klubunun nümayəndəsi Elvin Məmmədov rəqibə göz açmağa imkan vermir. Artıq ikinci dəfə ona hesab açılıb və mənə gəlir, bəli, yekunlaşdırmaq olar qarşılaşmanı, hər şey bəllidir. Yəni, bunu uzatmağın, bu döyüşü davam etdirmənin heç bir mənası yoxdur. Heç bir ümid işığı olmadı Şükür Hüseynovda və buna görə də hakim, rəng hakimi görüşü yekunlaşdırmaq qərarı verir. Bunu da, təbii ki, başa düşmək heç də çətin deyil. Çünki rəqib idmançı Şükür Hüseynov demək olar ki, Elvin Məmmədova doğru bir zərbə belə indirmədi. Yəni, heç bir qarşılıq vermədi, sadəcə zərbələr buraxırdı və gedişat bəlli idi. Bəli, Elvin Məmmədov qələbə qazanır ki, rəqib idmançısı, o da güclü bir boksçudur və bu qarşılaşmada favorit idi ki, öz nəticəsini verdi Elvin Məmmədovun bu çıxışı. Bir elə artıq növbəti döyüşə keçid alacaq. Erkən yekun izlədik. Günün 36-cı qarşılaşması İsmail Hüseynov İnqilab Məmmədli döyüşü başlayacaq bir qədər sonra. Qırmızı küncdən biz rabitə idmançısı İsmail Hüseynov izləyəcəyik. Göy küncdən isə Daxili İşlər Naziri İdman Cəmiyyətinin nümayəndəsi İnqilab Məmmədli ringə daxil olacaq.